Mən bunları keçən etmişəm. Keçən özüm calaqlayıb, özüm etmişəm keçəni. Abi bunlar hamısı meyvədədir. Bunlar hamısı meyvədə bilir. Bunlar hamısı meyvəyə düşüb bilir. Eləsi bir kilo alma verəcək bunlar bilirlər. Qubada yapon alma sortlarını yetişdirməklə məşhurlaşan Ramiz Kərimov 40 ilə yaxındır ki, bağçılıqla məşğuldur. O, ənənəvi sula yetişdirilən meyvə sortlarının dünya bazarında alıcısı olmadığını düşünür. Çünki müasir bağçılıq texnologiyaları ilə yeni alma növlərinin əkilməsi şərtdir. Fuji və Sakuray alma sortlarının 1 hektarından o, 50 ton məhsul əldə etdiyini bildirir. Bağban alıcısı yüksək olan alma sortlarının sayısını artırmaq üçün 1000 ədəd calaq da vurub. Dünya bazarına çıxanda, Avropaya, xarici bazara çıxanda keyfiyyətli məhsulu paramiyyək ki, oradakı məhsulumun qiymət verilsin. Həm dadına, həm kefinə, həm gözəlliyinə, yarışığına qiymət verilsin. Bu texnologiyalar salınan bağlarda hər hektara görə məhsuldarlıq 50-60 tona çatır. Ənəvi üsulda əkilən bağlarda isə göstərici 20-24 tondur. Fermer artıq öz həyətiyan sahəsində yeni intensiv üsulla bağ sahəsi salıb. Belə ki, burada təqribən 4-5 sot ərazidə 100-ə yaxın qələm əkilib. Ənəvi üsulun əkim aparılsaydı isə bu rəqəm 10-15 arasında dəyişəcəkdi. Super intensiv bağların əsas üstünlüklərindən biri də əkilən ağaclardan 1 ildən sonra 8, 3-cü il 40, 4-cü il isə 100% məhsul əldə etmək imkanıdır. Bağlarda əkilən meyvələrin hər biri həm keyfiyyətinə, həm də ixrac potensialına görə fərqlənir. Əkilən ildə meyvə verilməsi, bir də rentabil səviyyəsi yüksək olduğu üçün, bir də yerli sortlara baxanda, yerli sortlar məsələn hektara 20-25 ton meyvə verilsə, intensiv bağlarda 60-80 ton arasında dəyişilir. Mütəxəssislər də dünyada super intensiv bağların geniş sahələrə əhatə etdiyini bildirir. Dünyanın aparıcı meyvə ixracatçılarının hamısında fermerlər məhsulu super intensiv formada becərir. Amma belə bağa sahib olmaq üçün maddi vəsait də daha çox tələb olunur. Bir hektar super intensiv bağın salınması fermerə 20-25 min manata başa gəlir. Vəsait tinglərin xaricdən gətirilməsi, su şəbəkəsinin qurulması, müxtəlif avadanlıqların alınmasına xərclənir. Bugün Azərbaycanda istehsal olunan meyvə demək olar ki, müəyyən qismi xaricə ixrac olunur. Ölkəyə valyutanın gətirilməsi üçün də əsas məqsəd ixracdır. Daxili bazarı təmin etməklə yanaşı xaricə çoxlu məhsul ixrac etməkdir. Bunun da öhdəsindən yalnız super intensiv bağların hesabına gəlmək olar. Qeyd edək ki, Şimal regionunda meyvə bağlarının ümumi sahəsi 34 min hektardan çoxdur. Onun cəmi 3 min hektarı super intensiv bağların payına düşür. Elnur Abdurrəhmanlı, Məhərrəm Bağırov, Quba.